إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله صلى الله عليه وعلى آله وصحبه وسلم تسليما كثيرا إلى يوم الدين فإن خير الكلام كلام الله وخير الهدي هدي محمد صلى الله عليه وسلم وشر الأمور محدثاتها وكل محدثة بدعة وكل بدعة ضلالة وكل ضلالة في النار أما بعد أزغر دشترم هم شغلو شمي Yenə də hamınıza, eləcə də özümə Allahdan qorxmağa nəsiyyət edirəm. Yenə ölümlə bağlı söhbətlərimiz davam edir. Keçən söhbətimizdə vurğuladıq ki, adam nə qədər çox sərvət sahibi olursa olsun, bu dünyadan köçdükdə özü ilə heç nə apara bilmir. Ağıllı adam isə əlindəki sərvətləri əmələ, Yəni, savaba çevirər ki, onu özü ilə apara bilsin. Çünki qəbirə qoyulduqda ona ancaq əməlləri fayda verə bilər. Bu xüsusda Peyğəmbərimiz s.ə.v. belə buyurmuşdur. Üç şey ölünün ardınca qəbirə dək gedir. İkisi qayıdır, biri isə onun yanında qalır. Yaxınları, var dövləti, Və əməlləri onun arxasınca gedir. Ta qəbirədək. Yaxınları babar dövləti qayıdır, əməlləri isə onun yanında qalır. Başqa bir hədisdə Rasulullah sallallahu aleyhi ve sellem demişdir. Qəbir, ahirət mənzillərinin birincisidir. Orada nicat tapan kimsənin sonraki aqibəti də yaxşı olar. Yox, əgər nicat tapmazsa, sonraki aqibəti daha pis olar. Bugün biz sizə qəbir əzabına səbəb olan əməllərdən danışacağıq. Ən böyük səbəb, ən başlıca səbəb şirk və küfürdür. Allaha şərik qoşmuş və ona küfür etmiş insan qəbirdə əzab çəkəcək. Dəhşətli bir əzab çəkəcək. Bu xüsusda uca Allah buyurur. Firavun nəslini dəhşətli əzab bürüdü. Onları səhər və axşam üstü oda salırlar. Qiyamət gələcəyi günü isə Firavun nəslini ən şiddətli əzaba salın. Bu ayələrdə xəbər verilir ki, müşrik və kafir olmuş Firavun və onun havadarları Səhər, axşam qəbir əzabına düçar olurlar. Səhər, axşam onlara qəbirdə əzab verilir. Qiyamət günü isə daha şiddətli əzaba giriftar olacaqlar. Yenə bir ayədə Uca Allah kafirlər barədə buyurur, Ən böyük əzabdan əvvəl biz onlara mütləq kiçik əzabdan, dünya əzabından daddıracaq ki, bəlkə doğru yola qayıtsınlar. Bu ayə də həmçinin qəbr əzabına işarədir. O ki, qaldı hədislərə, bu xüsusda Peyğəmbərimiz sallallahu aleyhi və sələm demişdir. Kafir adam qəbrə qoyulduğu zaman mələk ondan nəyə ibadət edirdin deyə soruşur. Kafir bilmirəm deyə cavab verir. Ona heç bilməyəsən deyilir. Sonra ondan sizə göndərilən o kişi barədə nə deyə bilərsən deyə soruşur. O da belə cavab verir. İnsanlar nə deyirdilərsə, mən də onu deyirdim. Həmin vaxt mələk dəmir çəkiclə onun başına bir zərbə vurur. Onda elə qışqırır ki, insanlardan və cinlərdən başqa hamı onun səsini eşidir. Həmçinin yenə bir hədisdə Əbu Talhə radiyallahu anh rəvayət edir ki, Bədr günü
Peyğəmbər sallallahu aleyhi ve sellemin əmri ilə Qureyşlərin başçılarından 24 nəfərini Bədirdə yerləşən, suyu çəkilmiş, zirzibillə dolu çirkli bir quyuya atdılar. Peyğəmbər sallallahu aleyhi ve sellem adətən düşməni məğlub etdikdən sonra üç gedə ərsədə, yəni döyüş meydanına yaxınlığında, döyüş meydanına yaxın bir yerdə çadır qurur və qalardı. Həmçinin də Bədirdə üç gecə qalır. Nəhayət, sonuncu gün dəvəsini yola hazırlamağa əmr edir. Dəvə lazımı şeylərlə yükləndikdən sonra Peyğəmbər sallallahu aleyhi ve sellem yola düşdü. Sahabələr də onun arxasınca yola çıxdılar. Və bir-birlərinə dedilər, deyəsən Peyğəmbər sallallahu aleyhi ve sellem yerinə yetirmək istədiyi bir işin dalınca gedir. Nəhayət Rasulullah sallallahu aleyhi ve sellem gedib həmin o quyunun kənarında dayandı. Və quyuya atılmış müşriklərə xitab edib dedi, biz Rəbbimizin bizə vəd etdiyinin haqq olduğunu gördük. Siz də Rəbbinizin sizə vəd etdiyinin haqq olduğunu gördünüzmü? Rasulullah sallallahu aleyhi ve sellem onların həmin an əzab çəkdiyini bilirdi. Müşriklərin və kafirlərin axırı belə olur, qardaşlar. Allaha şərik qoşmaqdan və ona küfr etməkdən Allah bizi qorusun. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, cənazə hazırlanıb mafaya qoyulduğu və kişilər onu çiyinlərinə aldığı zaman əgər ölən adam əməli salih olmuşdursa, məni tez aparın deyər. Yox, əgər pis adam olmuşdursa, vay halıma, məni hara aparırsınız deyər. O, bu cür fəryad qopardığı zaman onun səsini insanlardan başqa hamı eşidər. Hər kəh insan bu səsi eşitsəydi, bayılıb yerə yıxılardı. Möhtəşəm hədisdir. Peyğəmbər sallallahu aleyhi ve sellem bizə xəbər verir ki, Allah subhanahu aleyhinin mərhəmətidir ki, bizə qəbir azabını eşitdirmir. Eşitdirsəydi bu həyatın bizim üçün mənası olmazdı. Qəbir əzabına düçar edəcək səbəblərdən biri də nifaqdır. Münafiqliyi, qardaşlar, şirk və küfürdən də betərdir. Bilirsiniz, münafiqlər cəhənnəmin lap alt təbəqəsində olacaqlar. Bu xüsusda Uca Allah buyurur, çevrənizdəki bədəvilərdən və Mədinə əhalisi arasında münafiqlər vardır. Onlar münafiqliyidə inatkarlıq edir. Sən isə onları tanımırsan. Biz ki onları tanıyırıq. Biz onlara iki dəfə əzab verəcəyik. Sonra isə böyük bir əzaba düçar olacaqlar. Ayədən aydın başa düşülür ki, Allah münafiqlərə həm bu dünyada, həm də qəbirdə əzab verir. Qiyamət günü isə onların əzabı daha böyük olacaq. Cəhənnəmin dibinə giriftar olacaqlar. Münafiqlərin əzab çəkəcəyi xüsusunda Peyğəmbərimiz sallallahu aleyhi ve sellem demişdir. Meyit dəfn edilən kimi göylü qaralı rəngdə Münkər və Nəkir adlı iki mələk onun yanına gəlib ondan soruşur. Sizə göndərilmiş o kişi haqqında nə deyə bilərsən? O da belə cavab verir. Cəmaat nəsə deyirdi. Mən də onların dediyini deyirdim. Bilmirəm. Mələklər, biz bilirik ki, sən onların dediyini deyirdin. Həmin vaxt torpağa sıx onu deyiləcək. Onun qəbri o qədər sıxılacaq ki, axırda qabırğaları bir-birinə keçəcək. Və o yenidən dirildilib həşr olunacağı günə dək bu vəziyyətdə qalacaq. Bu hədisi mömin adam əgər xəlvətdə sakitcə oxuyub dərindən onun mənası barədə düşünərsə, vallahi ki, onun təqvası artar. Qəbr əzabına düçar edəcək növbəti səbəb nəmmamlıq etmək,
yəni söz gəzdirmək və bir də təbii ehtiyacı rəf etdikdə sidikdən qorunmamaqdır. Bu iki səbəb eyni bir hədisdə varid olmuşdur. İbn Abbas radiyallahu anhəmə rəvayət edir ki, Peyğəmbərimiz sallallahu aleyhi və səlləm Mədinə bağlarından birinin yanından keçərkən qəbirlərində əzab çəkən iki adamın səsini eşitdi. Peyğəmbər sallallahu aleyhi və səlləm buyurdu. Bunlar əzab çəkir. Lakin böyük bir şeyə görə əzab çəkmirlər. Sonra bunun səbəbini bildirib dedi. Bunlardan biri sidikdən qorunmaz, digəri isə söz gəzdirərdi. Qardaşlar, bugünkü gün bir çox müsəlmanlar söz gəzdirir. Özü də bunu olduqca sürətlə və geniş şəkildə edir. Yəni, sosial şəbəkələrdə bir anda minlərlə insan arasında söz gəzdirir, nəmmamlıq edir, müsəlmanların arasını vurur, müsəlmanların qəlbinə şübhələr salır, müsəlmanlar haqqında böhtan, iftiralar yayır. Lakin qəbirdə onların nələr gözlədiyi barədə heç düşünmürlər. Əgər düşünsələr, bu yaramaz əmələ son qoyanlar. Qiyamətə dək beləsinin qəbirdə əzabı davam edəcək. Qəbir əzabına düşar edəcək növbəti səbəblər 4 səbəb bir hədisdə varid olur. Yalan danışmaq, bilərəkdən namaza yatıb qalmaq, zina etmək və sələm yemək. İmam Buxarinin səhihində rəvayət edilir ki, Səmura ibn-i Cündəb radiyallahu anh demişdir. Peyğəmbər sallallahu aleyhi və səlləm çox vaxt süf namazını qıldıqdan sonra üzünü bizə tərəf çevirər və soruşardı. Sizlərdən kim bu gecə yuxu görüb? Yuxu görən adam öz yuxusunu danışar. O da ona Allahın istədiyi oldu deyərdi. Bir gün yenə soruşdu. Sizlərdən bu gecə yuxu görən olubmu? Biz xeyr deyə cavab verdik. Rasulullah sallallahu aleyhi ve sellem buyurdu. Mən isə bu gecə yuxuda iki nəfər gördüm. Onlar mənim yanıma gəldilər və əlimdən tutub məni müqəddəs torpağa apardılar. Bir də gördüm ki, bir nəfər yerdə oturub, başqa birisi də əlində dəmir qarmaq onun başı üstündə dayanıb. O qarmağı oturan adamın orduna soxub, onun ağzının bir tərəfini qafasına qədər cırır. Sonra da bu qaydada onun ağzının digər tərəfini cırır. Bu əsnada, yəni ağzının o biri tərəfini cırarkən, əvvəl cırılan tərəf sağalır və o təzədən həmin tərəfi cırırdı. Mən bu nədir deyə soruşdum. O iki nəfər mənə davam et dedi. Biz yolumuza davam etdik. Nəhayət, arxası üstə yerə uzanmış bir nəfərin yanına gəldik. Onun başı üstündə başqa birisi dayanmış, əlində də böyük bir daş tutmuşdu. O, bu daşla uzanmış adamın başını əzirdi. Daşı hər dəfə onun başına vurduqda daş yumbalanıb gedir, gedib daşı götürüb uzanan adamın yanına qayıdana dək, onun başı bitişərək əvvəlki halına qayıdırdı. Adam gəlib yenə onun başını əzirdi. Beləcə qiyamətə dək davam edir. Mən bu kimdir deyə soruşdum. Onlar yenə mənə davam et dedilər. Biz yolumuza davam etdik. Nəhayət gəlib təndirə bənzər, üstü dar, altı isə geniş olan bir oyuğa çatdıq. Bu oyuğun altında atəş alovlanırdı. Alov hər dəfə günahkarlara yaxınlaşdıqda onları yuxarı qalxır. Hətta az qalırdı ki, oyuqdan çıxsın, lakin oyuğun ağzı dar olduğuna görə çıxa bilmirdilər. Alov səngidikdə isə yenə geri çəkilirdilər. Orada lüt kişi və qadınlar var idi. Mən bunlar kimdir deyə soruşdum. Yenə mənə davam et dedilər. Biz yolumuza davam etdik. Nəhayət gəlib suyu qandan olan bir çaya çatdıq. Çayın içində bir nəfər durmuşdu.
Kənarında isə başqa birisi dayanmışdı. Qarşısında da çoxlu daşlar var idi. Çayın içindəki adam sahilə çıxmaq istədikcə, sahildəki adam daşla onun ağzından vurur və o öz yerinə qayıdırdı. Beləcə o hər dəfə sahilə çıxmaq istədikdə, sahildəki adam daşla onun ağzından vurub öz yerinə qaytarırdı. Mən bu nədir deyə soruşdum. Yenə mənə davam etdilər. Biz yolumuza davam etdik. Nəhayət yaşıl bir bağa çatdıq. Bağda böyük bir ağac var idi. Ağacın altında ixtiyar bir qoca. Yanında da bir toplum uşaq var idi. Bir nəfər də ağacın yanında oturub qarşısındakı odu alovlandırırdı. Sonra o iki nəfər məni ağaca qaldırdı və məni elə bir evə daxil etdi ki, indiyə dək bundan gözəlini görməmişdi. Orada qocalar, cavanlar, qadınlar və uşaqlar var idi. Sonra məni oradan çıxarıb bir az da yuxarı qaldırdılar və əvvəlkindən daha gözəl və daha yaxşı bir evə daxil etdilər. Orada da qocalar və cavanlar var idi. Mən o iki nəfərə dedim, bu gecə siz məni çox gəzdirdiniz. İndi isə mənə gördüklərim barədə xəbər verin. Onlar dedilər, bəli, ağzı cırılan adama gəlincə o bir yalancıdır. Dünyadaykən o yalan danışar və onun bu yalanı hər tərəfə yayılardı. Qiyamət gününə dək onun ağzı beləcə cırılacaq. Başı əzilən adam isə o kimsədir ki, Allah ona Quranı öyrətmiş. Lakin o gecələr yatmış, namaza qalxmamış, gündüzlər isə onun içindəkilərə əməl etməmişdir. Beləcə qiyamətə dək onun başı əziləcək. Dəlikdə gördüyün adamlar zinakarlardır. Çayın içində gördüklərin isə sələm yiyənlərdir. Ağacın altındakı ixtiyar qoca İbrahim aleyhissalam, ətrafındakı uşaqlar isə insanların övladlarıdır. Odu alovlandıran kəs cəhənnəmin gözətçisi Malikdir. Daxil olduğun birinci ev bütün möminlərin evi, bu gördüyün evi isə şəhidlərin evidir. Mən Cəbrailəm, bu da Mikail. Qaldır başını. Mən yuxarı baxıb başımın üstündə buluda bənzər bir şey gördüm. Onlar, bu sənin mənzilindir, dedilər. Dedim, qoyun mən öz mənzilimə daxil olum. Onlar dedilər, sənin hələ tamamlamadığın ömrün qalıb. Əgər ömrünü tamamlamış olsaydın, mənzilinə girərdin. Qəbr əzabına düçar edəcək növbəti səbəb, borcu qaytarmamaqdır. Bugünkü gün müsəlmanların böyük əksəriyyəti bu məsələdə olduqca səhlənkarlıq edirlər. Heç vezlərinə də deyil. Pulu alır, qaytarmırlar. Onların nə gözlədiyini heç bilmirlər. Onları nə gözləyir? Rəvayət edilir ki, Səad ibn Ətval radiyallahu anh demişdir. Qardaşım öldükdə onun 300 dirhəm borcu qalmışdı. Onda Peyğəmbər sallallahu aleyhi və səlləm mənə belə buyurdu. Qardaşının borcunu ödə. Çünki qardaşın borcuna görə məhbusdur. Bu rəvayətdə məhbusun bi deynihi deyilir. Ərəbcə. Digər rəvayətdə isə məsurun bi deynihi anil cənnə deyilir. Daha ətraflı izah olunur. Yəni, borclu olduğuna görə cənnətə girməkdən saxlanılıb. Yenə bir hədisdə borcla bağlı rəvayət edilir ki, Cabir radiyallahu anh demişdir, bir kişi boynunda 2 dinar borcu olduğu halda vəfat etdi. Peyğəmbər sallallahu aleyhi və səlləm onun cənazə namazını qılmadı. Nəhayət, Əbu Qatədə radiyallahu anh onun borcunu ödədikdən sonra onun cənazə namazını qıldı, sonra dedi, bax, indi onun cəsədi soyudu. Borclu qalmaq, qardaşlar, olduqca təhlükəli bir şeydir.
Hədislərin birində Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, şəhid olsa belə onun günahı bağışlanmır. Şəhid olsa belə. Çox təhlükəli bir şeydir, qardaşlar. Borclu olub onu qaytarmamaq niyyətində olanların vay halına. Rasulullah sallallahu aleyhi ve sellem deyir ki, kim borca pul aldıqda onu qaytarmaq niyyəti olarsa, Allah onu qaytarmağa ona kömək olar. Kim də onu qaytarmamaq niyyəti ilə alarsa, Allah onu məhv edir. Qəbr əzabına düçar edəcək növbəti iki səbəb, Ramazan ayının orucunu tutarkən bilərəkdən onu pozmaq və bir də südəmər körpəyə süd verməməkdir. Əbu Umamə Əl-Bəhili radiyallahu anh rəvayət edir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem demişdir, dünən gecə iki nəfər mənim yanıma gəldi və qolumdan tutub çala çuxurla dolu, çətin keçilə bilən bir dağın yanına apardılar. Onlar mənə dağa qalx dedilər. Dedim, mən bu dağa qalxa bilmərəm. Onlar dedilər, biz bunu sənin üçün asanlaşdıracaq, qalx. Mən o dağa qalxmağa başladım və nəhayət qalxıb dağın ətəyinə çatdıqda fəryad səsləri eşitdim. Soruşdum, bu nə səslərdir belə? Onlar dedilər, bu od əhlinin fəryadıdır. Sonra biz yolumuza davam etdik. Bir də baxdım ki, bir toplum adam diz və tərlərindən asılıb. Ağızları da cırılıb və cırılmış ordularından qan axır. Soruşdum, kimdir bunlar? Dedilər ki, bunlar gün batmamış oruclarını açan kimsələrdir. Qardaşlar, hədisin bu yerində bir haşiyə çıxaq, sonra hədisimizə davam edərik. Təbii ki, burada söhbət bilərəkdən və bir də üzürsüz olaraq orucunu açan kimsələrdən söhbət gedir. Yoxsa ki, xəstə və ya müsafirin orucunu açmasında heç bir qəbahat yoxdur. Allah subhanət hələ özü buna rüşvət verib. Ha belə, unudub yemək yemək və ya su içmiş kimsəni də Allah bağışlayır. Hətta hədisdə deyilir ki, Allah onu özü yedirdir, içirdir. Əgər unudub yeyib içibsə. Hədisin davamında Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, sonra biz yenə yolumuza davam etdik. Bir də gördüm ki, bir sürü ilan bir toplum qadınların döşlərindən sancır. Mən o iki nəfərdən soruşdum. Bunların günahı nədir? Dedilər ki, bunlar öz övladlarına süd verməyən qadınlardır. Qəbr əzabına düçar edəcək növbəti səbəb etmədiyini danışmaqdır. Hədislərin birində Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, Mərac gecəsində mən bir toplum kişinin oddan olan qayçılarla öz dodaqlarını kəsdiklərini gördüm. Soruşdum, kimdir bunlar, ey Cəbrail? Cəbrail dedi, sənin ümmətinin xətibləridir. O kəslər ki, kitab oxuduqları halda insanlara yaxşı işlər görməyi əmr edir, özləri isə bunu unudurlar. Məyər anlamadılar. Bilirsiniz, qardaşlar, biz nə qədər çox kitab oxuyuruq, elmimizi artırırıq, o qədər də çox yüklənirik. Əgər bildiklərimizə əməl etməsək, bizim aqibətimiz belə olacaq. Allah qorusun. Bacardığınız qədər bildiklərinizə əməl edin, qardaşlar. Bildiklərinə əməl etməyənlərin vay halına. Qəbr əzabına düçar edəcək növbəti səbəb ölü üçün vay-şivən salıb ağlamaqdır. Bu xüsusda Peyğəmbər sallallahu aleyhi ve sellem belə buyurmuşdur. Kimin üçün vay-şivən salıb ağlasalar, buna görə qəbirdə ona əzab verirlər. Qeyd edək ki, bu yalnız o adama aiddir ki, o sağlığındaykən bunu qadağan eləməyib. Əksinə bundan razı qalıb. Başda sahabələr olmaqla sələflər öz yaxınlarına onlar üçün vay-şivən salıb ağlamağı qadağan edərdilər. Buna razı olmazdılar. Rəvayət edilir ki, Ömər ibn Xattab radiyallahu anh ölüm yatağındaykən həkim çağırırlar. Həkim onun yarasına baxdıqdan sonra
o yaranın sağalmayacağını və onun yaxın zamanda dünyadan köçəcəyini təxmin edir. Həmin vaxt Ömər radiyallahu anhın yanındakılar ağlamağa başladılar. Ömər radiyallahu anh onların ağladığını eşitdikdə dedi, mənim üçün ağlamayın. Qoy ağlayan hər kəs bayra çıxsın. Məyər siz Peyğəmbər sallallahu aleyhi və səlləmin ölən adam bəzən ailəsinin ona ağlamağından dolayı əzab çəkir buyurduğunu eşitməmisinizmi? Yenə bir rəvayətdə deyilir ki, bir dəfə Abu Musa Əş'ari radiyallahu anh ağır xəstələndi və başı zövcəsinin qucağındaykən bayıldı. Bu vaxt zövcəsi fəryad qoparıb ağlamağa başladı. Və Abu Musa radiyallahu anh ona heç nə deyə bilmədi. Ölüm bihuşluğu anında ağırdı insana danışmaq. Danışa bilmir. Lakin eşidir. Ayıldıqda isə dedi, Peyğəmbər sallallahu aleyhi ve səlləmin uzaq olduğu kimsədən mən də uzaqam. Həqiqətən Peyğəmbər sallallahu aleyhi ve səlləm müsibət üz verdikdə şivən salıb ağlayan, başını qırxdıran və paltarını cıran kimsədən uzaqdır. Mən də belələrindən uzaqam. Öz həyat yoldaşına deyir, subhanallah. Təsəvvür edirsinizmi? Sünnəni qoruyurdular bu adamlar. Bu rəvayətlərdə incə bir məqam var. Əslində, Ömər və Əbu Musa radiyallahu anhə kimi sahabələr, yəni sağlığındaykən bu əməlin əleyhinə olmuş mömin adam, ailəsinin ona ağlamağından dolayı əzab çəkə bilməz. Bu adamlar həmişə bu bidətlərin əleyhinə olur. Buna qarşı mübarizə aparır. Lakin buna rəğmən hər iki sahabə qorxurdu ki, birdən bu qadağaya göz yumduqlarına görə onlara əzab verirlər. Mömin adamın ailəsinin ona ağlamağından dolayı əzab çəkmədiyinə dair rəvayət edilmiş hədisdə xəbər verilir ki, İbn Abbas radiyallahu anhümə deyir ki, Ömər radiyallahu anh vəfat etdikdən sonra mən onun dediyini Ayşə radiyallahu anhaya söylədim. Ayşə dedi, Allah Ömərə rəhmət eləsin. Vallahi, Rasulullah sallallahu aleyhi və sələm deməmişdi ki, Allah müminə ailəsinin ona ağlamağından dolayı əzab verir. Əksinə, Rasulullah sallallahu aleyhi və sələm demişdir ki, Allah kafirə ailəsinin ona ağlamasından dolayı əzab verir. Mümin adam, əgər ömrü boyu bu bidəyətlə mübarizə aparıbsa və ailəsinə bu cür vayşivən salıb ağlamamağa tövsiyə edibsə, ona ağlasalar belə buna görə ona əzab verilməz. Sonda, qardaşlar, hamımızın adından Allaha dua edib deyirik. Allahım, qəbr əzabından, cəhənnəm əzabından, həyatın və ölümün fitnəsindən və Məsih-i Dəccəlin şərindən onun fitnəsindən sənə sığınırıq. Allahım, xəsislikdən, qorxaqlıqdan, qocalığın ən düşkün çağına çatmaqdan, dünyanın fitnəsindən və qəbr əzabından sənə sığınırıq. Allahım, cəhənnəm fitnəsindən və onun əzabından, qəbr fitnəsindən və onun əzabından, var dövlət fitnəsinin şərindən, ha belə yoxsulluq fitnəsinin şərindən sənə sığınırıq. Allahım, Məsih Dəccalın fitnəsinin şərindən sənə sığınırıq. Allahım, bizim qəlbimizi qar və dolu suyu ilə təmizlə, ax paltarı kirdən təmizlədiyin kimi qəlbimizi də günahlardan təmizlə. Məğriblə məşriqin arasını uzaqlaşdırdığın kimi bizi də günahlarımızdan uzaqlaşdır. Allahım, tənbəllikdən, günahdan və boruzdan sənə sığınırıq. Allahım, bu dünyada qərib yerdə olduğumuz zaman, qəbirdə tənha qalacağımız zaman, qiyamət günü sənin huzurunda duracağımız zaman və nəhayət cəhənnəmin üstündən keçən, körpünün üstündən keçəcəyimiz zaman bizə rəhmet, bizi bağışla və bizi öz mərhəmətinlə Firdovs cənnətinin sakinlərindən et. Subhanakallahumma və bihəmdik. Əşhədu ən lə iləhə illə ənd.
Estağfiruka ve etûbu ileyk.